Olduğu mənzilə, deməli sənə Xırdalanda, mərkəzdə, prospektin kənarında 2 saylı, 9 saylı bütün məktəblərə yaxın, Köhnə bazar, Təzə bazar, KFC, McDonald's, bunların hər birinə yaxın ipotekaya yararlı, deməli, mənzil təklif edəcəyik. Mənzilimiz 70 kvadratdan ibarətdir. Əsas giriş hissəsindən təqdim eləyək. Yerlər parketdir. Giriş hissə bura isti döşəmədir. Deməli, burada yerləşir hamamı və ayaq yolusu bir arada yerləşir. İstilik sistemi kombidir və içərisində görülən bütün əşyalar qalmaq şərti ilə satılır. Mənzilin geniş bir dəhlizi, dəhlizdən keçirik otaqlara doğru. Burada evin yataq otağıdır. Geniş bir dənə yataq otağı var. Yataq otağından balkonuna çıxmaq üçün yerdir. Belə bir balkonu var. Gördüyünüz bura Xırdalan şəhəri Təzə bazar. Sol tərəfində isə Köhnə bazardır. Hər ikisi binaya yaxındır yəni. Kombisi də hamısı hazırdır. Qayıdırıq indi isə evin, deməli, geniş bir dənə qonaq otağına. Bax belə bir qonaq otağı var. Geniş, səliqəli. Gördüyünüz əşyalar, televizor, kondisioneri, lüstrü, pərdəsi, divanı, stol, stul hamısı qalacaq. Burada da yerləşir evin mətbəxi. Qonaq otağında müstəqil pəncərəsi var, mətbəxində bax gördüyünüz kimi müstəqil pəncərə, paltar yuyan hamısı var, soyuducusu var, qaz aspiratoru. 129 min manat deyilir. Real alıcı gəldikdə yerində baxıb danışmaq mümkündür. Gəlin baxın, qiyməti razılaşın. Sağ olun.